Prezident İlham Əliyev Dünya Taekwondo Federasiyasının prezidenti Chung Won Chun'u qəbul edib. Görüşdə Taekwondo üzrə 26-cı Dünya Çempionatının Bakıda keçirilməsinin önəmi vurğulanıb. Chung Won Chun bu tədbirin yüksək səviyyədə təşkil olunduğunu məmnunluqla bildirərək qeyd edib ki, 144 ölkənin nümayəndəsinin iştirakı ilə keçirilən idman yarışı Taekwondo tarixində ən böyük çempionatdır. Söhbət zamanı Azərbaycanda idmanın inkişafına yüksək dövlət qayğısının göstərildiyi qeyd olunub. Dövlət başçısı Bakı ilə yanaşı rayon larımızda da müasir idman komplekslərinin fəaliyyət göstərdiyini deyib, işğaldan azad edilmiş ərazilərimizdə də geniş idman infrastrukturunun yaradılacağını vurğulayıb.